Erməni politoloq Qrant Melik Şahnazaryan Facebook səhifəsindəki paylaşımda yazıb. Bu satqının bir sevincinə baxın. Avropa Birliği Şurası rəhbəri Şarl Mişelə Arayik Arutyunyanın məktubunu verir. Siz onun bir üzünə diqqət yetirir, sanki bundan həzz alır. O, səhifəsində Nikol Paşinyanla Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişel arasında ötən gün baş tutan görüşdən foto dərc edib və yazıb. Xan kəndində mitinglərə çıxan soydaşlarımızın, bacı qardaşlarımızın, onların övladlarının üzünü yadınıza salın və bu satqının sevincinə baxın. Görünür, onlar məktubu təhvil verərkən, Arayik Arutyunyanı eləcə də aclıqdan əziyyət çəkən soydaşlarımızı ələ salıblar, deyə Şahnazaryan bildirib. Hatırladaq ki, ötən gün Avropa Birliği Şurasının rəhbəri Şarl Mişellə görüşən Ermənistanın baş naziri Nikol Paşinyan, Qarabağdakı erməni separatçı terrorçularının rəhbəri Arayik Arutyunyanın məktubunu ona təqdim edib.